10-15 ildən bir bu xəstəliyə tutulanların sayı 2 qat artır. Doğru bildiyimiz səhvlər hansılardır? Şəkərli diabetin həm yaranması, həm doğru izlənilməsi və müalicəsindən danışacağıq. Diabetlə bağlı bütün suallara yüksək ixtisaslı endokrinoloq Aytən Babaxanova cavab verəcək. Şəkərli diabet xəstələri bütün qidalardan istifadə edəcəkdir. Miqdarını isə yaşamaq gözəldir verilişində daha ətraflı açıqlayacağıq. Bu xəstəliyin müalicəsi 100 illərdir xalq təbabəti ilə aparılır. Bəs həkimlər bu mövzuya necə yanaşır?